Dostlar, hər birinizi xoş gördük. Bugün ekonometrika dərsindən confidence intervalı, yəni etibarlılıq intervalı mövzusu haqqında danışacağıq. Etibarlılıq intervalı ekonometrikada müəyyən bir hipotezlərin qiymətləndirilməsi üçün vacib olan adətlərdən biridir. Dərsə keçməmişdən əvvəl hər birinizi kanalımıza abunə olmağa dəvət edirəm. Həmçinin də yeni gələn videolara tez əldə etmək üçün zınqrov düyməsini basmağınızı xahiş edirdim. Həmişə olduğu kimi kitabımız Introduction to Econometrics, 5th Edition, Christopher Daugherty'nin kitabıdır. Geniş məlumat əldə etmək istəyənlər bunu internetdən endirib oradan məlumatlar əldə edə bilərlər. Həmçində qeyd etdiyim kimi bu kitab və bununla yanaşı başqa kitablar da var, hansı ki o kitablardan da istifadə etməklə geniş məlumatlar ekonometrika mövzuları haqqında əldə edə bilərsiniz. Deməli, confidence interval, etibarlılıq intervalı. Etibarlılıq intervalı, deməli, biz əvvəl müəyyən bir məcmu təsadüfi dəyişənin riyazi gözləməsinin qiymətləndirilməsi əsasında biz ondan elə bir ki, sample, yəni müəyyən bir seçmələr götürdük. O seçmələr əsasında biz dəyərləndirirdik ki, seçmə təsadüfi dəyişənin riyazi gözləməsi məcmu təsadüfi dəyişənin riyazi gözləməsinin nə bərabərdir və ya bərabərdir. Müxtəlif biz bu bərabərlikdə istifadə edirik. Məsələn, bizim hipotezimiz bu formada olurdu çox vaxtı. Yəni, ki, məsələn, biz H0 hipotezi verirdi. H0 hipotezində, yəni biz deyirdik ki, mu bizim, yəni riyazi gözləməmiz bərabərdir. Daha doğrusu belə deyək də, bizim riyazi gözləməmiz bərabərdir məcmu təsadüfi dəyişənin riyazi gözləməsinə. Alternativ hipotezimiz isə, H1 hipotezimiz isə nə olurdu ki, bizim riyazi gözləməmiz bərabər deyil məcmu təsadüfi dəyişənin riyazi gözləməsinə. Bu formada biz hipotez verirdik. Bu hipotez əsasında biz qiymətləndirmə aparırdıq. Z skoru çıxarırdıq. Z skor yazıca salın bir də. Deməli, Z hesablayırdıq. Deməli, X ortadan bizim seçmə təsadüfi dəyişənin riyazi gözləməsinə nəyə çıxırdıq? Məcmu təsadüfi dəyişənin riyazi gözləməsinə çıxırdıq. Sonra bunu bölürdük nəyə? Bunun elə bir ki, sigmasına bölürdük. Əlbəttə ki, bizim x-in riyazi gözləməsinə bölürdük. Bu formada qiymətləndirmə aparırdıq. Lakin, deməli, əlbəttə ki, burada biz verirdik 5%-di significance level, yəni əhəmiyyətlilik dərəcəsi verirdik test üçün. Əgər bizim müəyyən bir kəmiyyətimiz, burada gördüyümüz kimi kəmiyyətimiz məcmu təsadüfi dəyişənin deməli 95%-li deməli qəbul edilmiş hissəsinə düşürdüsə, buna acceptance region deyirdik. Əlbəttə ki, bu hissəyə düşürdüsə, biz deyirdik ki, bəli, bizim təsadüfi dəyişənin riyazi gözləməsi, yəni seçmə təsadüfi dəyişənin riyazi gözləməsi onun paylandığı deməli paylandığı kəmiyyətlərin məcmu təsadüfi dəyişənin riyazi gözləməsinə yaxındır və ona bərabərdir. 95%-di deməli hipotezdən. 5%-də isə nə deyirdi? Əgər bu müəyyən bir kənarlaşmaya düşürdüsə, bizim riyazi gözləmi bura ya bura falan düşürdüsə, onda biz dedik ki, xeyr, o deməli bərabər deyil, deməli ondan fərqli bir rəqəmdir, yəni ondan fərqli bir rəqəmdir. Baxın, burada kənara düşəndə biz nə edirdik? Həmin o deməli H0 hipotezini biz nə edirdik? Reject edirdik. Həmçinin burada da reject edirdik, amma burada nə edirdik? Biz əgər 95%-li 95% acceptant region götürürlüksə, 5% rejected point götürürsə, əlbəttə bu 5% 2 yerə bölünürdü. 2,5% bu tərəf və 2,5% bu tərəf. Çünki bizim verdiyimiz deməli H0 hipotezi nəyi bizdən tələb edir? Ya bu müəyyən bir ədədə bərabərdir, ya bərabər deyil. Yəni bərabər deyilsə, müsbət də ola bilər, mənfi də ola bilər. Ona görə buradakı həmin o 5% 2 yerə bölünür. 2,5% sol tərəfə, 2,5% sağ tərəfdəki hissələri əhatə edirdi. Və beləliklə, acceptance region, yəni bu hissəni biz nə edirdik? Həmin bu acceptance region, əgər bu əraziyə düşürsə bizim
seçmə təsiri dəyişən riyazi gözləməsi və ondan hesabladığımız riskora uyğun olaraq hesablayırdıq və bu ərazi düşürsə biz onu götürürdük. Düşmürdüsə götürmürdük. Yəni orada müəyyən bir şərt verildi olurdu. Deməli bizim x-im, yəni x-imiz nə olurdu? Böyük bərabərdirsə bir tam deməli mü bizdə məcmu təsadüfi dəyişən riyazi gözləməsi üstə gəlsin. 1.96 vurulsun standart deviation və əlbəttə ki x kiçik bərabərdir mu 0 çıxılsın 1.96 vurulsun standart deviation, yəni bizim təsadüfi dəyişənin seçmə təsadüfi dəyişənin riyazi gözləm dispersiyası, daha doğrusu standart kənarlaşması. Bu əraziləri düşürdüsə biz onu götürmürük. Əlbəttə bu iki rəqəmlərin ortasına düşürsə, hər hansı bir hissəyə düşürsə biz, yəni accept and region, yəni H0 hipotezini nəyirdik, qəbul edirdik. İndi eyni bir şeyi biz edirik, amma biz müəyyən bir hierarxiya formasında gedirdik, yəni əvvəldən başlayırdı. İki əvvəl biz məcmu təsadüfi dəyişən riyazi gözləməsini əsasən nə edirdik? Deməli, qiymətləndirirdik ki, bizim seçmə təsadüfi dəyişən riyazi gözləməsi məcmu təsadüfi dəyişənə bərabərdir, riyazi gözləməsinə bərabərdir və ya deyil. Bu cür dəyərləndirirdik. Amma gəlin bunun tərsinə gedək. Düşünün ki, bizim belə bir nöqtəmiz var. Biz bu nöqtədən elə bir yəni 5%-li, yəni significant level-ə uyğun olaraq fikirləşirik ki, bizim bu seçmə təsadüfi dəyişənin götürdüyümüz bu nöqtə bu nöqtəyə görə hansı bir etibarlı intervalı olmalıdır ki, biz hansı bir etibarlı intervalına inanmalıyıq ki, o etibarlı intervalında biz güvənməliyik ki, bəli, bu intervalın içində məcmu təsadüfi dəyişənin riyazi gözləməsi düşə bilər. Əlbəttə ki, burada deyək ki, məsələn, kimsə belə deyək də H0 hipotezindən çıxış edir, deyir ki, bizim yəni məcmu təsadüfi dəyişən riyazi gözləməsi μ0 bir qiymətinə bərabərdir. Bu H0 hipotezidir və H1 hipotezi olar, əlbəttə ki, bunun alternativ hipotez. Deməli, əgər biz belə bir qiymətləndirmə etsək nə olacaq? Bizim x-in x ortağının, yəni hansı əraziyə düşəcək? Deməli, bu acceptance region düşəcək. Buradakı, yəni biz hipotezi elə bir ki, qəbul etmiş oluruq. Çünki o hipotezindən götürdükdə və o hipotezinin deyək ki, məsələn, x ortadan müəyyən bir yaxınlıqda yerləşirsə və bu x 95%-li confidence intervalda bunun üstünə gəlsən çıxsaq, müəyyən bir bizdə deməli acceptance region 95% acceptance region əmələ gəlirsə bu hissədə. Mən nə edirik? Deməli bu hissədə qəbul edir ki, bəli, bu x bu bizim x-in deməli bizim təsadüfi dəyişənin riyazi gözləməsi, yəni məcmunun təsadüfi dəyişənin riyazi gözləməsi, seçmə təsadüfi dəyişənin riyazi gözləməsi, məcmunun təsadüfi dəyişənin riyazi gözləməsinə bərabərdir. Bu halda biz bərabər elə bil ki, biz geriyə doğru addımlaya gedirik. Baxın, burada müəyyən bir qiymətləndirmə aparılır və x-in onun ərazisini yerləşdiyini görürük. Deməli, belə bir paylanma əldə etdiyimiz üçün və deyirik ki, biz sıfır hipotezi, biz burada nə edirik? Deməli, sıfır hipotezi biz burada reject edə bilmirik. Həmçinin bir başqa bir mü1 deməli, mü1 ilə biz yanaşma ilə yaxınlaşırıq. Yəni, bizim məcmu təsadüfi dəyişən riyazi gözləməsi μ1-dir. Yenə də burada bir qiymətləndirmə aparsaq və standart deviation hesablaşaq, görəcək ki, bəli, biz burada yenə də bizim məcmu təsadüfi dəyişən riyazi gözləməsinə uyğun olaraq ona əsasən qiymətləndirmə apardıqda bizim seçmə təsadüfi dəyişən riyazi gözləməsi x orta, deməli, nədir? Yəni, məcmu təsadüfi dəyişənə bərabərdir. Yəni, hansı faizdən 95%-dir, yəni deməli 95%-dir testdən götürdükdə acceptance region-a düşür. Bir də belə bir qiymətləndirmə götürürük. Məsələn, μ2 qiymətləndirməsi yenə də növbəti bir hipotezdir. Burada da qiymətləndirmə apararaq görürük ki, xeyr, buradakı halda bizdə nə olur? Burada x-imiz bizim 95%-i acceptance region-a düşmür. Düşür hara? Yəni burada rejected region-a, yəni imtina olunmuş, yəni H0 hipotezinin geriyə çevrildiyi regiona düşür.
Bir başka qiymətləndirmədə o da eyni şeydir. Burada nə baş verir və nə yaranır? Biz burada özümüz üçün belə bir rəqəm müəyyənləşdiririk. Baxın, xəttlərlə mən onu çəkəcəm, göstərəcəm. Bu x-in bu hissədə düşdüyü elə bir nöqtə olmalıdır ki, baxın, buradan bura qədər belə bir xətt çəkirəm. Düzdürmü? Bir burada. De ki, məsələn, mu x, məcmu təsadüfi dəyişən riyazi gözləməsi bura düşdü. Tamam, deyəlik ki, məsələn, məcmu təsadüfi dəyişən riyazi gözləməsi bura düşüb. Bunda nə olacaq? Yenə də belə bir xətt çəkəcək ki, hansı ki, həmin o riyazi gözləmə bu formada düşsün. Yəni, gəldi bu hissəni əhatə edir, etmirmi? Bir başqa nöqtəyə düşür. Deyək ki, məsələn, riyazi gözləmə növbəti bura düşür. Bundan dışında bir orta xətt çəkirik. Yəni, paylanma xətti çəkirik. Məsələn, biraz bunu uzada bilərəm bu formaya. Sonra, məsələn, deyək ki, bir dəfə bura düşür. Yenə də baxın, buradan bir dənə çəkirəm. Yəni, bu xəttlərdən biz sonsuz sayda çəkə bilərik. Məsələ odur ki, X bizim seçmə təsadüfi dəyişən riyazi gözləməsinin hansı regiona düşməlidir ki, elə bir regionda o təmsil olunur ki, bu regiona düşən hissədə deməli, biz nə qədər hipotezdən çıxış ediriksə edək, o hipotezlərin müəyyən bir nəyi olmalıdır, müəyyən bir deməli, bizim məcmu təsadüfi dəyişən riyazi gözləmələrini müxtəlif qiymətləndirmə, müxtəlif hipotezlərdə verilmiş məcmu təsadüfi dəyişən riyazi gözləmələrin müəyyən bir kombinasiyası olur və bu kombinasiya müəyyən bir intervalda dəyişilmiş olur. Və bə həmin hissədə, deməli, x, yəni həmin hissə üçün yəni, nə olur? Etibarlı intervalına düşmüş olur. Demək, belə bir qiymətləndirmə aparılır. Deməli, əgər bunun bir maksimal bir həddi olur, yəni ki, məsələn, bu x-dən uzaqlığına görə götürdüyü də elə bir maksimal nöqtədədir ki, bu maksimal nöqtədəki mu max, yəni sağa və sola doğru, yəni əgər biz 95%-i qiymətdən qiymətləndiririksə, sağa və sola doğru 1.96 vursun standard deviation və çıxılsın 1.96 standard deviation ərazisinə düşürsə, X. Onu neynirik? Deməli, bu özü də hansı hissəyə düşəcək? Yəni, həmin o interval ərazisində düşəcək. Elə bir ərazi olacaq ki, bu həmin nöqtələrin uc nöqtələrdir. Həmçinin maksimal hissədə də, minimal hissədə də. Yəni, deyək ki, məsələn, harada biz reject edirik? Mu elə bir qiymət olmalıdır ki, mu-dan maksimum olan nöqtədir. Yəni, X ortanın X orta bərabər olmalıdır. Mu max-dan çıxmalıq nə? 1.96 standard deviation qədər bu hissə, yəni bu tərəfə. Deməli, sola doğru. Həmçinin də kiçik qiymətlə nə olacaq? Mu max, yəni buradan bir riyazi çevirmə aparsaq, mu max nəyə bərabər olacaq? X orta üstə gəlsin 1.96 standard deviation. Bayaq dediyim misal nədən ibarətdir? Yəni buradan bura qədər olan ərazi, yəni x-in üstünə, yəni 95% testdə əlbəttə ki, 1.96 vurulsun standard deviation qədər sağa qədər bir əraziyə düşməlidir həmin o maksimal verdiyimiz hipotez, sıfır hipotez. Yəni mu maxa bərabər olan qiymətlə söhbət gedir. Əlbəttə ki, tərs tərəf üçün də eyni şey doğrudur. Gəlin biraz qarşıya keçək. Yəni, tərs tərəf üçün də eyni şey doğrudur. Yəni, burada elə bir əraziyə düşməlidir ki, biz qiymətləndirmə apararkən 2.5%-də, yəni sol elə bir nöqtədə olmalıdır ki, bu, yəni x ortanın qiyməti. Buradan bura qədər olan hissədə mu-nun minimal qiymətinə gəlib düşsün və bu minimal qiymət elə bir yerə düşsün ki, x ortanın üstündə 1.96 standard deviation gəldikdə, yəni bu hissəyə qədər gəlib çatsın. Yəni mu-min bunun içində olsun, yəni çöldə olmasın. Yəni çöldə olarsa əlbəttə ki, biz nə edəcəyik? Artıq bu mu-min üçün, deməli, məcmu təsadüfi dəyişən riyazi gözləməsinə əsasən qiymətləndirmə ediriksə, hipotez edirsə, bu hipotez üçün bu hissədə X-in bunun ərazisindən düşmədiyi ərazidə olsun. Yəni, accepting region-ın, yəni sərhədində olsun. Yadda saxlayın ki, əvvəl dediyim bu məsələ vardı. O məsələdə yadda saxlayın. Biz geriyə dönürük. Yəni, geriyə qayıdaraq. Biz əvvəlki dərsimiz necə idi? Biz qiymətləndirmə edirdik və hipotezi dəyərləndirirdik. Əgər hipotez yəni, doğrudursa, biz accepting region-a düşürdük. Doğru deyirsə, accepting region-ı nəyini edirdik? Biz reject edirdik. Burada isə geri qayıdırıq. Məsələdə geri qayıdırıq.
Ve burada da elbette ki bundan daha balaca olan ərazisi düşürsə, yəni bundan mümin hissəsindən sağa, sola doğru düşürsə, deməli bu bizim o əraziyə düşmür. Yəni X-in özünün də deməli müəyyən bir paylanması var axı. Yəni de ki, məsələn, belə bir paylanması var. De ki, X-in bu paylanması bu formadadır. De ki, bu formadadır. Həmin bu hissə haradır? Yəni bu hissə. Bu hissə nədir? Həmin o 2,5% hissədir. Düşünün, mümin için de 2,5% ise burada. Düzdür mü? İndi elə düşünün, iki tane yanaşı koymuşum. İki riyazi gözlemesi olan paylanmanı yanaşı koymuşum. Ve bu yanaşı getirip apardığıca elə bir nöqtədə biz qərarlaşırıq ki, burada mümin maksimum, yəni məcmu təsirli dəyişən riyazi gözlemesinin ən minimal həddinə çatırıq. Əlbəttə ki, burada da bayaqki slaytda ən maksimal həddinə çatmışdıq. Maks. Maksimal həddinə çatmışdır. Bu isə həmin o dəyərləndirən hissədir. İndi qarşıdakı slaydda da onun barədə danışacağıq. Bəli, burada reject any, yəni reject edirik hər hansı mu-nun mu-mindən kiçik olan hissəsini. Yəni x-in x bərabərdir mu-min üstə gəlsin 1,96 qədər. Yəni əgər x ondan böyükdürsə, bərabərdirsə, artıq ondan sonraki ərazi nə olur? Yəni reject olur. Deməli, mu min burada nə olur? Bərabər, yəni belə bir riyazi çevirmə aparsa, x ortadan çıxsa 1,96 standart deviasiyon, albatta ki, x ortanın standart deviasiyona qədər sola doğru getsə, bu bir mu min nədir? Bunun sərhəddidir. Həmin o 95% hissənin həmin o sərhəddidir. Yəni o sərhəddən o yana keçə bilməz. Gəlin belə bunu standart düzgün çəkək. Yəni bu hissədən bu tərəfə keçə bilməz, artıq bu tərəfə düşə bilməz. Yəni x-in paylanması müəyyən bir intervaldadır. Yəni sağda 95%-dir, yəni qəbul olunmuş ərazi. Əlbəttə bu hissə düşsə artıq o hissə hesablanmır və rejected point sayılır. Yəni x üçün rejected point. Necə ki həmçinin mümin üçün də x-in bu tərəfdə olan, yəni x-in burada tərəfdə olan qiymətləri rejected pointdir. İndi həmin o iki paylanmanın həm mu max üçün, həm də mu min üçün yəni şərt vermişik. Yəni biz deyirik ki x-in x ortanın seçmə təsirli dəyişənin riyazi gözləməsi olan x ortanın deməli ehtimalın paylanması funksiyası hansı əraziyə düşür? Həmin bu mu-nun yəni mu maxa hissəsində doğrudur. Həmçində mu-nun min-minə bərabər hissəsində doğrudur və müəyyən bir əraziyə düşür. Bu ərazidə o qəbul olunur. Və həmin bu ərazi, həmin bu hissə artıq nə olur? 95% confidence interval olur. Əgər biz 99% confidence interval olsa, əlbəttə ki, bu biraz daha bura düşəcəkdi. Əlbəttə ki, biz qiymətləndirmək 2,58 vurulsun standart deviation üzərində aparacaqdıq. Ona görə buradakı hissədə bu buna diqqət yetirmək lazımdır ki, siz hansı interval, hansı confidence interval üzrə aparırsınız qiymətləndirməyi? 95%-mi, 99%-mi, ya da ki 99%-mi, %99%-mi? Əlbəttə ki, sizin case-inizin dəyərindən asılıdır bu. Deməli, standard deviation varımızda əgər biz standard deviation-ı biliriksə, yəni ümumiyyətlə x standard deviation biliriksə, 95% confidence intervalı nə idi? X orta çıxılsın 1,96 standard deviation, həmin bizim dəyərləndiyimiz nə? Təsadüf dəyişənin riyazi gözləməsi, həmçinin x orta üstə gəlsin 1,96 standart deviation. Yəni bu əraziyə düşür. Yəni biz seçmə təsadüf dəyişənə görə məcmu təsadüf dəyişənin riyazi gözləməsinin hansı intervala düşəcəyini biz qabaqca müəyyənləşdirə bilirik. Həmçinin 99%-li bayaq dediyim kimi riyazi gözləmək üçün, yəni 99%-li deməli qiymətləndirmək üçün confidence intervalı hesablanır. Bu formada hesablanır. Amma əgər biz standart deviation-ı bilmiriksə, standart deviation-ı bilmirsə, onda nə üzrə hesablayırıq? Standart error üzrə hesablayırıq. Əlbəttə ki, oradakı halda artıq biz z-test üzərində yox, t-test üzərində aparacaq. Artıq t-testi götürəcək və t-testin 5% qiymətləndirilməsi üzrə x ortadan çıxacaq t-kritik, yəni cədvəldəki qiyməti vurulsun nəyə? Standart error-a. Həmçinin də x üstə gəlsin, x orta üstə gəlsin t-kritik 5% qiymətinə standart error.
Yəni biz o zil testə baxacağıq biz. 99% confidence intervalda isə artıq T-kritik 1%-dir. Çünki 5% qiyməti var T-nin, həmçində 1% qiyməti var T-nin. Burada bunu nəzərə almaq lazımdır. Standart error mütləq nəzərə almaq lazımdır. Əziz dostlar, öyrəndiklərimizi gəlin bir misal üzərində, bir məsələ üzərində dəyərləndirək və bu məsələ üzərində müəyyən bir qiymətləndirmələr aparaq. Lokal bir, yəni məsələ belədir, yəni lokal bir texnologiya şirkəti bir rayonda grant müsabiqəsi elənilir. Kimlər üçün? Müəllimlər üçün grant müsabiqəsi elənilir. Və bu grant müsabiqəsində sonunda nə veriləcək? Belə bir klaster olacaq. 4 kompüterdən ibarət olan bir klaster. Onların sinif otaqlarında quraşdırılacaq. Bu klasteri bu grant müsabiqəsini aparmamışdan, bu grant müsabiqəsini elan etməmişdən əvvəl bu həmin bu şirkət bu şəhərdə yerləşən, şəhərdə işləyən 6250 müəllimin olduğunu haqqında məlumatı var və 200 bu 6250 müəllimdən 250 müəllimi seçir və bu müəllimlər arasında nə edir? Müəyyən bir sorğu aparır. Bu sorğu əsasında onlar müəyyənləşdirirlər ki, bu 250 müəllimdən 142-si deyir ki, yəni fikirləşir ki, kompüterlər deməli dərs vermək üçün çox vacib, çox əhəmiyyətli bir nədir? Tuldurlar. Yəni çox əhəmiyyətli bir alətdirlər. Əlbəttə ki, 142-si fikirləşirsə, geri qalan, yəni onu fikirləşmir də, onlar yəni əksini fikirləşir. Burada iki məsələ var. Birinci deyir ki, 95%-dir, yəni o ki, o müəllimlər ki var o proporsiyası üçün 95% confidence interval müəyyənləşdirin ki, hansı deməli məcmu təsadüf dəyişən yoxdur bizdə, yəni 6250 müəllimlərin müəllimin düşüncəsi, yəni düşünür ki, həqiqətən yəni həqiqətən deməli kompüterlər dərs vermək üçün çox yaxşı alətdir. Yəni onlardan hansı faizi bunu düşünə bilər? Onun üçün 95% interval yaradır. Gəlin ilk əvvəl düşünək ki, bizim yəni ümumiyyətlə bizim populationımız var, düzdürmü? Population neçə nəfərdən ibarətdir? 6250 nəfərdən ibarətdir. 6250 nəfər ümumiyyətlə gəlin belə bir paylanma ilə 6250 nəfər biri düşünür ki, yəni cavab deməli düşünür ki, kompüter nədir? Yaxşıdır, yəni yaxşı yaxşı və lazımlı bir alətdir dərs vermək üçün. O birilər isə düşünür ki, bu pisdir. Gəlin belə yazın belə bir formatda. Deməli, yaxşı düşünənlər nə düşünür? Yaxşı düşünənlər düşünür, deməli ki, bu yaxşıdır. Yəni bu pi kimi düşünürük. Pi, yəni probability bu formada qiymətləndirir. Pis düşünənləri isə belə bu formada qiymətləndiririk. Bu nə olacaq? 1 çıxılsın pi. Yəni əlbəttə ki, pi düşünən yaxşı düşünür, 1 çıxılsın pi isə pis düşünür. Yəni burada əlbəttə ki, pi müəyyən faizdən düşünür. Əlbəttə ki, bunların riyazi gözləməsi müəyyən bir qiymətdir. Bu qiymət, yəni pi qiymətidir. Yəni mu, yəni riyazi gözləməsi bərabərdir müəyyən bir ehtimala bərabərdir. Pi qiyməti ehtimalına bərabərdir. Biz isə qiymətləndirək, gəlin bizim sample-ımız var. Bu sample neçə nəfərdən ibarətdir? 250 nəfərdən ibarətdir əlbəttə ki. 250 nəfərdən ibarətdir. Bu 250 nəfərdən 142 nəfər düşünür ki. Deməli bu yəni yaxşı yəni kompüter, yəni yaxşı deməli alətdir. Yəni dərs demək üçün yaxşı alətdir. Yaxşı alətdir və yaxşını biz daha çox necə qiymətləndiririk? Statistikada 1 kimi qiymətləndiririk. Əlbəttə ki, burada 108 nəfər nə düşünür? Düşünür ki, bu pisdir. Yəni pis alətdir. Yəni əksini düşünür. Bunu isə 0 kimi qiymətləndiririk. Yəni sadə bir hesablama aparaq, yəni x ortanı tapaq. Yəni bizim sample riyazi gözləməsinin x ortasını tapaq, adi bir hesablama aparaq. Bu hesablama necə apara bilərik? Əlbəttə ki, çəkili qiymət olaraq hesablama aparaq. 142-ni vurarıq nəyə? Müəyyən bir qiymətə, yəni 1-ə vurarıq. Çünki 142 1 düşünür, qiymət olaraq 1 düşünür. Əlbəttə ki, yəni yaxşı düşünür, 1 düşünür. Və 108 nəfər isə nə düşünür? Deyir ki, yəni yaxşı deyil, yəni 0 düşünür. Bunlar hamısı nəyə bilərik? Ümumi bizim, yəni
deməli sample size, yəni qiymətləndirmədə iştirak edən 250 nəfərə. Burada qısa bir qiymətləndirmə aparandan sonra təqribən belə bir qiymət alırıq. 0,568 belə bir qiymət alırıq. Və bizim x ortamız nəyə bərabərdir? 0,568, yəni 56,8%, yəni bizim riyazi gözləməmiz buna bərabərdir. Biz riyazi gözləməni bildik. Riyazi gözləmə bərabərdir 0,568. Gəlin də bunun dispersiyasını hesablayaq. Yəni dispersiya deyərkən deməli məcmu təsadüfi dəyişənin nəyini hesablayırıq biz? Onun variansını hesablayırıq. Burada çəkili variansı hesablayırıq. Necə olur hesablayır çəkili variansı? 142-ni vururuq nəyə? 1 çıxılsın. Yəni 1, yəni ümumiyyətlə razılaşanlardan söhbət gedir. Çıxılsın 0,568-dən. Üstə gəlsin nəyə? Üstə gəlsin artıq 108 vurulsun nəyə? 0 çıxılsın 0,568-ə. Bunları da əlbəttə ki nəyə bölürük? 250 əlbəttə yadında çıxılsın 1-ə, çünki biz məcmu təsadüfi dəyişəni riyazi gözləmə dispersiyasını hesablayırıq, yəni n-ə bölürük. Amma hesablayanda isə seçmə təsadüfi dəyişən riyazi gözləməsində hesablayanda isə burada n-1-ə bölmək lazımdır. Və bir qısa hesablama edəndən sonra biz belə bir qiymət alırıq. 0,246. 1,246 belə bir qiymət alırıq standart kənarlaşma üçün. Yox, daha doğrusu variansa üçün belə bir qiymət alırıq. 0,246. Bunun standart deviation hesablayanda kök altında 0,246-dan kök çıxarırıq. Kök çıxaranda təqribən 0,5 kimi bir qiymət alır. 0,49 neçəsə qiymət alınır, amma 0,5. Bizim standart kənarlaşmamız olduğu nə qədər? Deməli 0,5. Biz standart kənarlaşma olaraq, paylanma olaraq nəyə hesablayırıq? Gəlin burada bir xətti düzgün biraz çəkək bu formada. Biz paylanma olaraq necə hesablayırıq paylanmanı? Gəlin belə bir xətt çəkin burada, deməli bu formada. Əgər bizim o 6250 nəfər bizim population-dırsa, əlbəttə ki population-dır. Onun bir mu deməli qiyməti var. Mu qiyməti və bu mu qiymət də müəyyən bir, yəni ehtimala bərabərdir əlbəttə ki, daha doğrusu dəqiq bir qiymətə bərabərdir. Belə deyim, mu 0-a bərabərdir. Mu 0-a bərabərdir. Və biz bu qiymətləndirmə apararaq bunu qiymətləndiririk. Və bu mu 0-ın ətrafında hansı diapazonda, yəni paylanır? Yəni 1 sigma qədər, 2 sigma qədər və 3 sigma qədər paylanır. Bu sigma deməli mu-nun üzərinə gəlirik, məsələn 1 sigma qədər, 1 sigma qədər sağa və sola paylanmasını hesablayırıq. Amma bizim, yəni belə deyək də, biz sigmanı bilmirik. Əlbəttə ki biz sigmanı bilmirik. Sigmanı bilmədiyimiz üçün biz qiymətləndirməni, yəni confidence intervalı nəyə görə aparacağı? Əlbəttə ki biz confidence interval qiymətini aparacağı artıq deməli standart error-a görə. Bəli, biz standart error necə hesablayırıq? Standart error hesablama qaydası bu formada. Bizim hesablanmamız, yəni x-in, yəni variasiyası var. Bu variasiyanı nə edirik? Bunu bölürük nəyə? Bunun kök altında deməli sample size-a bölürük. Burada biz hesablarkən nə alınacaq? 0,5, yəni 0,5 bölünsün nəyə? Kök altında 250-yə. Və belə bir qiymət alırıq 0,032. Yəni bu bizim standart error-dur. Bu standart error-u bilməklə biz artıq confidence intervalı rahat şəkildə hesablayacağıq. Bizim qiymətlərimiz artıq var burada və biz ilk əvvəl bunu hesablamamışdan qabaq gəlin baxaq ki biz confidence intervalı necə hesablayacağıq. Bizim burada əlbəttə ki biz 95%-də əgər confidence intervalı hesablayırıqsa bizim müəyyən bir, yəni 2,5%-də nəyimiz var bizim? Meta rejected pointimiz var. Bizim əsas o qiymətləndirmə elədiyimiz hissə hansıdır? Bu hissədir əlbəttə ki. Deməli, bu hissəni yarı böləndə, yəni 95% əlbəttə ki yarı böləndə bu hissə nə qədər olacaq? 47,5%, yəni 0,475. Əlbəttə ki biz buradan deməli geri qalan hissə yoxdur, 0,5-i bunun üstə gəlib biz o
5% qiymətləndirmə apararıq və Z-score table-dan biz onun qiymətini tapırıq ki, yerinə qoyaq. Çünki bizim müəyyən bir yəni, funksiyamız var, yəni müəyyən bir hesablama qaydamız var. Biz onu cədvəlini tapmalıyıq ki, hansı deməli, qiymətləndirmə üzrə, hansı standard deviation qədər sağa və solu götürməliyik və confidence intervalı hesablamalıyıq. Unutmayaq ki, bizim x ortamı 0-dan 1000-də 568-dir. Bu bizim x ortamımızdır. Bizim seçmə təsirli dəyişəni riyazi gözləməsidir. Biz buradan 0-dan 1475 aldıq. Əlbəttə ki, bu geri qalan 0-dan 5-i də buna əlavə edəndə bizim qiymətimiz nə alacaq? 0-dan 1975. Bu 0-dan 1975 qiymətini gəlin növbəti slayddan, növbəti slaydda standart deməli Discord table-da biz ona baxaq. Buradan gördüyünüz kimi 0-dan 1975 qiyməti baxaq hara düşür. Tamam, bu isə düşür 975 qiyməti. OK verək buna. 975 qiymət bura düşür. Yəni bu o deməkdir ki, yəni standard deviation-ın sağa və sola hərəkətinə baxsaq, yəni 1.96 yəni ölçüdə, yəni standard deviation qədər sağa və sola bizim 95% confidence intervalı rahat şəkildə buna görə hesablaya bilərik. Deməli bizim deməli o x-in, x ortanın yəni variasiyası, yəni sağa və sola doğru, yəni bizim confidence interval götürsək, bu formada confidence interval götürsək, x-in, yəni bu bizim x ortamımızsa, x ortanın sağa və sola doğru, yəni 1.96 standart error çıxılsın, 1.96 standart error qədər sağa və sola doğru hərəkəti, 96 vurulsun standart error qədər sağa və 1.96 vurulsun standart error qədər sola və sağa hərəkətindən biz nəyi tapırıq? Həmin bu deməli, hansı hissəyə düşməyini tapırıq? Gəlin 1.96 vurulsun bizim standart error-umuz nə qədərdir? 0.032. Qısa hesablamanı tapırıq ki, biz bizim standart kənarlaşmamız 0.063 qədər, yəni altdan da 3% sağa və sola doğru confidence interval qədər sağa və sola doğru hərəkət edəcək. Gəlin bunu bu hissələri pozun və bunu hesablayaq. Bu hissələri pozuram. Bunu hesablayaq rahat şəkildə. Deməli, nə olacaq bizdə burada? X orta bizdə nədir? X orta. X orta bizdə bərabər 0.1568. Biz bunun üstə nəyə gələcək? 0.1568. Deməli, bu hissəni pozum, bu bizə lazım deyildi, yəni x orta deyilmiş bu. Burada, deməli, 0-dan 1000-də 0.63 vurulsun, 0-dan 1000-də 0.63-ün üstə gəlirik. Burada nə alınacaq bizdə? 8-3 gəlir, 11-1-1 yadda, 6-6-12-1-dən 13-3-1 yadda, 5-1-6 0-dan. Əlbəttə ki və ikinci, yəni bu maksimum hissədir, maksimum. Bu isə olacaq minimum hissə olacaq. 0-dan 1568 çıxılsın 0-dan 1000-də 0.63. Bunu çıxanda nə qədər olur burdan? 8-dən 3 çıxanda qalır burada 5. 6-dan 6 çıxanda 0 və burada 5 qalır yerində 0-dan 5. Deməli, bizim x-in, yəni bizim mu, yəni bizim məcmu təsadüfi dəyişənin riyazi gözləməsi hansı intervalda ola bilər? Yəni 95% intervalla götürülsək, hansı intervalda olacaq? Deməli, minimum nöqtəsi olacaq. Minimum nöqtəsi olacaq 0, yəni daha doğrusu 50.5%. Maksimum nöqtəsi olacaq nə qədər? 63.1%. Deməli, nədir? Deməli, biz deməli 95% intervalla qiymətləndirdik ki, həmin o 6250 nəfər müəllimlər yoxdurmu? O həmin o 6250 nəfər müəllimin ən aşağı halda 50.5% düşünür ki, deməli, kompüterlər dərs vermək üçün yaxşı alətdir. Həmçində ən maksimal olaraq da, yəni maksimal həddi olaraq da 63.1% düşünür ki, həqiqətən də kompüterlər yaxşı alətlərdir. Biz müəyyən bir faizlə deməli, sample götürmüşdük. Əlbəttə ki, orada 142 nəfər
və 108 nəfər, yəni bir-birinə əks olan, yəni qərarlarla çıxış etmişdir. Bunları qiymətləndirmə edərək və sadə riyazi hesablamalar apararaq biz praktiki şəkildə confidence intervalı hesabladıq burada və confidence interval bu deməli diapazonda oldu. Biz confidence interval vasitəsindən çoxlu qiymətləndirmələr apara bilərik. Həmçinin burada həmin o məsələdə bir məsələyə qayıtsa, yəni belə geri dönsək, burada bir başqa məsələ də var. How could the survey be changed to narrow the confidence interval by the main maintain the 95% confidence level. Yəni əgər nə qədər biz həmçinin dəyişim eləyə bilərik, məsələn 95%-in 99%-ə keçsə qiymətləndirmə nə qədər olacaq? Əlbəttə ki, biz burada qiymətləndirmə etmişdik. 1.96 vurulsun, 0.32, 0.63 almışdıq. Bu işte, diapazonda, yəni sağa və sola dəyişikliyini hesablamışdıq. Əlbəttə ki, biz 99%-də olsa, əlbəttə 2.58 vurulsun, 0.32 yəni artıq o 0.32 yəni o diapazonda dəyişilməsini hesablayır. Əlbəttə ki, 99%-li confidence intervalda daha da geniş ərazini əhatə edəcək və daha da aşağı faizi və yuxarı faizi buradakı kimi olmayacaq, daha çox olacaq. Çünki biz table-dan seçəcəyik həmin qiyməti və hesablayacağıq. Confidence intervalı çox başqa bir şeylər üçün istifadə etmək olar. Məsələn, deyək ki, siz düşünürsünüz ki, bazarda bir qiymətləndirmə aparmaq istəyirsiniz. 10 min nəfər, deyək ki, məsələn, bir nişa var, məsələn 100 min nəfər, məsələn deyək ki, bank kreditlərinə bağlıdır. Siz fikirləşirsiniz ki, məsələn, bu qazanc intervalında olan şəxslər sizin bankın müştərisidir, yoxsa müştərisidir, potensial müştərisi ola bilərmi, ola bilməzmi? Siz qiymətləndirməni belə edirsiniz, həmin o 100 min nəfərdən məsələn 1000 nəfəri götürürsünüz və baxırsınız məsələn bunların deməli qazanc intervalına görə əlbəttə ki və soruşsun onların banka münasibəti. Məsələn, primitiv bir sual. Yəni kredit götürmək istəyirlərmi, istəmirlərmi? Növbəti 5 ildə götürmək istəyirlərmi, istəmirlərmi? Belə bir qiymətdə aparırsınız və artıq məcmu seçmə təsadüfi dəyişənin qiymətləndirməsi apararaq siz o özünüzün 100 min nəfərlik bir o bazar seqmenti yoxdur, onun haqqında qiymət verə bilərsiniz. Onlardan neçə nəfəri sizin kredit bankdan kredit götürə bilər və ya götürə bilməz. Əlbəttə ki, mənim verdiyim misal çox primitivdir. Daha dərin anlayışlar var. Yəni daha da dərin formada siz bunu qiymətləndirə bilərsiniz. Başqa deməli versiyalarda, başqa ki, maliyyə məsələlərində, başqa iqtisadi məsələlərdə qiymətləndirə bilərsiniz. Belə əziz dostlar, bir videonun da sonuna gəldik. İzlədiyiniz üçün təşəkkür edirəm. Bizimlə qalın, kanalımıza abunə olun. Yeni videolarda qarşınızda olacaq. Təşəkkür edirəm. Sağ olun.